Hadi buyurun Yakup abi. Ben bir tane sual vermek istedim zahmet olmazsa. Bu Tuzluca şehri bu arada Kerem Karabulut'un danışan olmayıbdı ki. Ben meclisi biraz tərk elədim. Danışan olub yoxsa yox? Tuzluca şehrini okuyan olubdu. Ben bilen yox. Laf yaxşı. Yox. Onda mən davam eləyə bilərəm. Onu qeyd eləmək istəyirdim ki, Kərəm müəllimin bir yaradıcılıq istiqaməti də poeziyadır. Özdən necə deyim, bu poeziyada iddialı adamdır. Mən indi neçə ildir, bir 4 il zad ola bilər bu Facebook'a girməkdir, yazıb atmaqdır bilə. Mən məsələn, hələ ki, o doğulduğum kənd üçün, Göyçək üçün, hələ elə bir şeir yazmamışam ki, birdən yani o səviyyədə olmaz. Ancaq Kərəm müəllim iddia ilə, belə böyük iddia ilə necə Aşıq Ələsgər deyirdi? Adım Ələsgərdir, Göyçə vətənim, dolanın başına qadanı alım. Zamanın şövqündən xəstə xəyalım, pərvanə tək Şəmistanlar dolanır. Kərəm müəllimin bu şehrində, bu Tuzluca şehrində başınıza çox ağrıtmayacağım. Axırda deyir, köyüm Ak Dəyirman, özüm Uralı, ilçəm Tuzlucadır, sözüm Uralı. Bu torpağa çox əhdim var, sıralı, Kərəmin ruhunda damğa Tuzluca. Demək, Tuzlucanın təsiri damğa kimi bütün ruhunda, bədənində, canında, poeziyasında əks olunubdur. Kərəm müəllim, sizi bir şair kimi təbrik edirəm. Doğum gününüzdən əlavə, yeni ilinizdən əlavə, həqiqi mənada bir şair kimi. Bu şeiri oxudum, mənə o qədər ləzzət elədi ki, hesab edin ki, mənim bütün kəndim, kəsəyim, bütün o uşaqlıqdan gördüklərim, hamısı bu kino lenti kimi gözümün qabağından gəldi keçdi. Yani sizin o vətənə məhəbbətiniz, doğulduğunuz yerə məhəbbətiniz, məqalələrinizdə də qeyd edirsiniz ki, o məktəbi qutarandan sonra öz doğma yurduna, elinə, ubana qayıtmalısan. Yani bunu eləməyən adamlara mən özüm də bir başqa cürə baxıram. Ancaq o sarıdan çox təəssüf ki, məsələn, biz o şeyi eləyə bilmədik. Yurdumuz da əldən getdi, biz ora qayıda bilmədik. Ancaq ömrümüz boyu da bu bizim elə bil ki, bir daşıdığımız nisil yükü oldu. Yenə bir şey qeyd eləmək istəyirdim ki, Kərəm müəllimin yəni ədəbi cəhətdən savadı da kifayət qədər yüksəkdir. Ləhcəsi, yazısı, danışığı, mən o türk dilinin qramatikasını o qədər dəqiq bilməsəm də, ancaq o ifadə vasitələri o qədər güclüdür ki, yəni bir dəfə oxuyan kimi beyninə həkk olunur. Bir də onu qeyd edeyim ki, Kərəm müəllimin Nizami Gəncəvi barədə, Aşıq Ələsgər barədə də yazıları var. Yəni mən onların çalışdım ki, tapım oxuyam, bir Nizami barədə oxudum, mən təsəvvür elədim ki, Kərəm Qarabulut deyəsən Gəncədə anadan olubdu, Nizami ilə həm yaşı da olubdu və bu yazdığı yazılar da bunu həqiqi təsdiq edir. Kərəm müəllim, mən vaxtı yenə deyirəm, çox almaq istəmirəm. Sizə bu türk dünyasına münasibətinizə görə, Azərbaycana münasibətinizə görə, Naxçıvana, bu Azərbaycanla iqtisadi ilgilərə görə, bu qədər diqqət, zəhmət ardınıza görə dönə-dönə təşəkkür edirəm. Bu şairlərin sırasına da xoş gəldiniz. Sizə indən belə, yəni mən bir yüksək səviyyəli şair gözündən baxıram. Diqqətinizə görə də təşəkkür edirəm. Bilirəm, çıxış eləmək istəyənlər çoxdurlar. Buyurun, Axşin müəllim. Çox təşəkkür edirəm, Yaxud müəllim. Ağzınıza, yürəyinizə sağlıq. Yaxud müəllim, çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Səmimi etiraf edeyim ki, bu çıxışlar arasında sizin Yaqub Kərəm Qarabulutla bağlı həm yaradıcılığı ilə, həm onun elmişləri ilə bağlı dəyərli fikirlər söylədiniz, çox maraqlı fikirlər söylədiniz. Bu mənada mən şəxsən təşəkkür edirəm. Amma onu da hesab edək ki, reqlamenti də xeyli aldınız, belə deyək. Olduz yaxşı mənada, amma söhbətinizi dinləməyə dəyərdir. Çox sağ olun, təşəkkür edirik. Zaman itirmədən Yahya Azəroğlu yarımçıq qalmışdı, səhv eləmirəmsə. Şimdi buyursun, çatırsın. Ama diğer dostlar da nezir ala. Buyurun. Ya ben mikrofonunuz kapalı.
Ekran. Tamam. Buyurun. Tamam, buyurun. Yakup Bey'i dikkatle dinledim. Çok güzel fikirleri var Kerem Bey hakkında ve onun iktisat diyatı konusunda güzel fikirlerinizi dinledim. Benim yarım kalmıştı sohbetim, söyleyeceklerim. Ama insicamım dağıldı. Şimdi bilmiyorum, ben yeniden mi başlayayım, kaldığım yerden mi başlayayım, orayı bilemiyorum. Ben yine de... Hocam yeniden başlamayın, yeni başlasa bu uzun gelir. Buyurun, devam anlamadım. Edin. Kaldığınız yerde devam edin. Ha, öyle mi? Kaldığım yer, onlar birleştiriliyor değil mi? O yarım şeyler, yarım konuşmalar falan, sohbetler birleştiriliyor mu? Ne yapılıyor? Hocam tekrarsınız tabii şey değil de, yani dediklerinizi bir de tekrar etmeye ne ihtiyaç var? Kalan fikirlerinizi çatırın Kerem Karabulut'la bağlı. Hayır, demek istediğim şu. Önceki söylediklerimle sonra söylediklerim birleştiriliyor mu Zoom'da? Sonra. Yok o çatım mesela, o alınmayacak. Anladım. Tamam, ben yeniden başlayayım o zaman. Tekrar etmeden başlamış olayım. Yeniden. Kerem Bey'i tanıdıktan sonra ben anladım ki Kerem Bey bölgemizin, ilk önce bölgemizin çok önemli bir değeridir. Çünkü bölgede o kadar güzel çalışmalar yapıyor, o kadar güzel fikirlerini etrafa yayıyor ve öğrencilerine anlatıyor ki onu birkaç kelimeyle anlatmak mümkün değil diye düşünüyorum. Dolayısıyla o önce bölgemizin, Iğdır'ın gururudur ve çok önemli bir değeridir. Daha sonra Azerbaycan ve Türkiye, daha sonra Türk dünyasının bir değeridir diye düşünüyorum. Ki bu değeri de bizim tanımamız bizim için çok büyük bir şanstır diye düşünüyorum. Çünkü bir profesör, bir bilim adamı kolay yetişmiyor. Gerçekten kolay yetişmiyor. Yetişen akademik insanlarımızın da kadrini, kıymetini bilmemiz gerekiyor diye düşünüyorum. Ki Kerem Bey'in kadrini, kıymetini biz biliyoruz. Tabii ki zer kadrini zergar bilir diye bir sözü vardır. Kerem Bey her zaman bunu kullanır. O da çok hoş bir şeydir. Kerem zerdir. Sizler de, bizler de ya da Türk dünyasında bir sarraf gibi Kerem Bey'i görmektedir. Dolayısıyla ben onu tanıdıktan sonra kendimle onunla bir gurur duydum. Kendimle de gurur duydum ki Kerem Bey'le biz dost olmuşuz. Kerem Bey'le biz oturmuşuz, sohbet etmişiz ve bilim dünyasında beraber olmuşuz. Dolayısıyla sempozyumlarda beraber olmuşuz ve aynı bölgenin insanı olmuşuz diye düşünüyorum. Onun için de onunla her zaman gurur duymuşumdur. Onun şiirlerinden yoktur bende ama ben onun için birkaç kıtalık bir şey yazdım. Onu öncelikle okuyayım. Türk dünyasıyla ilgili dedik ya, Türk dünyasının gururudur. Gerçekten Türk dünyasına Kerem Karabulut gibi çok fazla insan gerekiyor. Kerem Karabulut tek kalmamalıdır. O desteklenmelidir diye düşünüyorum. Çünkü öyle güzel fikirleri var ki, mesela bir şey söyleyeyim o fikirlerle ilgili. Çok önemlidir bu. Azerbaycan'la Ermenistan'ın savaşında, Karabağ Savaşı'nda Azerbaycan'ın zararını o kadar güzel hesaplamış, o kadar şahane hesaplamış ki, yani o kaç trilyon dolar olarak hesaplamış. Dolayısıyla da onun fikrine göre, ki hepimiz öyle düşünüyoruz ama Kerem Bey'in düşüncesinden sonra bunlar da bizde oluştu bu fikirler. Yani Ermenistan'ın gayri safi milli hasılasını bilmiyorum ama Kerem Bey daha iyi biliyor. Yetmiyor. Çok azdır. Dolayısıyla da bu parayı Azerbaycan'a tazminat olarak ödeyemeyecektir. Ödeyemeyeceği için de bu Zengezur bölgesini o şekilde Azerbaycan'a vermesi gerektiği fikri var. Bizim Kerem Karabulut'ta.
ki biz de ona katılıyoruz. Gerçekten çok önemli bir fikirdir. Bunu yaymak lazım diye düşünüyorum. Ki bu Turan, Kerem Bey gibi değerli bilim adamlarının sayesinde kurulacaktır. Şunu da kaydedeyim ki, yani az önce Türk dili, Azerbaycan dili diye bir şey konuşuldu. Önce Beli Hanım konuştu. İşte Türkçe ile Azerbaycan dili olarak. Ama Türkçe şöyledir. Türkçe nasıldı? Bir bilim adamının bir sözü vardı. Diyordu ki Türkçe Azerbaycan dili Türkçenin gençliğidir. Türkiye Türkçesi. Gençliğidir, evet. Delikanlı çağıdır diye iyi hatırlattınız. Çok teşekkür ederim. Yani onun içinde biz Azerbaycan dilini Azerbaycan'da yaşayanlar da Türkiye'de Anadolu dilini çok iyi bilmesi lazım. Bir, bu bir. İkincisi İsmail Kasparlı'nın sözünden yola çıkarak dilde, işte, fikirde birlik olmadıktan sonra biz Turan'ı göremeyiz diye düşünüyorum. Biz her zaman dilde, işte, fikirde birlik olmalıyız. Bir. İkincisi bu şeyden geçiyor. Yani dilin aralığından, dil birliğinden geçiyor. Siz de bunu çok iyi anlatmışsınız. Biz sizin fikirlerinizden yola çıkarak bunları söylüyoruz Kerem Bey. Dolayısıyla da önce ben şunu söyleyeyim de fırsat gelmişken, ben şiiri okuyacağım ama fırsat gelmişken ben şunu söyleyeyim, her zaman söyleyemiyorum. Mürvet Bey bana Aksakallar Şura grubunun şurasının başkanlığını tevdi ettiler. Kendilerine çok çok teşekkür ediyorum. Ben bir Aksakallar grubunun şura başkanı olarak şunu her zaman başkan olmadan önce de söylemiştim. Şimdi de söylüyorum. Bir kere soyadlarımızdan başlamamız gerekiyor. Azerbaycan'da yaşayan değerli insanların soyadlarından başlamamız gerekiyor. Ben bunu Ganira Paşayeva da sordum. Dedim ki Ganira Hanım, nedir bu yaba yuva uva, bu ne zaman olacak ve bitecek? O da dedi işte kanun teklifi verilecek, sonra yapılacak, edilecek falan. Böyle yuvarlak sözlerle cevapladı. Ama o günden bu yana ben bunu soralı belki de 10 yıl oluyor. Bir Hocalı katliamının yıl dönümünü şey yapıyorduk, anıyorduk. O zaman gelmişti. Ama o günden bu yana hiçbir şey yapılmadı konuyla ilgili. Ama ben diyorum ki bunu halk yapacak, insanlar yapacak. Bilim adamları yapacak. Bunu insanların kendisinden asılı olan şeylerdir. Mesela Banu Hesenova yerine Banu Hesenli olabilir diye düşünüyorum. Ya da Banu Hesen kızı olabilir diye düşünüyorum. Bunu kendi aramızda halletmemiz lazım. Bir kere eğer Eldar Ocağı'ndaysak, Eldar Hoca'yla biz bunu çok konuşuyorduk. Kendisi diyordu ki ya Turan'ı kurmak için bu soyadları def etmemiz gerekiyor diyordu. Ama biz hala bunu kullanıyoruz. Sözüm ona. Kerem Bey de benim bu sözlerimi destekliyor sanıyorum. Biz de bunu konuşmuştuk. Ama zaman içerisinde her şeyin olacağını tahmin ediyorum. Her şey güzel olacak diye düşünüyorum. Ve Kerem Bey'e yazmış olduğum bir şiirle sizinle paylaşmak istiyorum. Türk dünyası bir ordudur. Ergenekon Türk yurdudur. Türk'ün haklı gururudur. Profesör Karabulut. Oldu yurdun bir hamisi, mazlumların yürek sesi, hepimizin sevimlisi Profesör Karabulut. Tek başına bir ordudur, adam olmak işte budur. Anadolu çocuğudur Profesör Karabulut. Altın harfle yazdı şanı, konuşuldu adı sanı. Hep sağ olsun onun canı. Profesör Karabulut. Düşmez gafların gafına, geçer haklının safına, ilim saçar etrafına Profesör Karabulut. Ömür sürer umut gibi, yurdu korur bir yurt gibi, haykırır bir baskurt gibi Profesör Karabulut. Dürüstlüğün garantisi, bir milletin efendisi,
efendinin ta kendisi Profesör Karabulut. Pardon. Onu uzun ömür bekler, Mevlam ne eyler, güzel eyler, Azeroğlu yazar söyler, Profesör Karabulut diye bir yazmış olduğum bir şiir de sizinle paylaşmış oluyorum. Bu çerçeve içerisinde çok fazla zamanınızı almayacağım. Başka konuşacak olan arkadaşlar da vardır ki ben az önce de dediğim gibi Kerem Karabulut'u sanki benden daha iyi tanıyanlar daha iyi anlatıyor diye düşünüyorum. Hepinizin ağzına sağlık, hepinizin yüreğinize sağlık. Kerem Karabulut hepimizin sevimlisidir, hepimizin değeridir, hepimizin gururudur. Bu çerçeve içerisinde Kerem Bey, sizi doğum gününüzü kutluyorum, yeni yılınızı kutluyorum. Daha nice sevdiklerinizle beraber sağlıklı ve uzun ömürler diliyorum. Ve hep beraber Türk dünyasının birleşimiyle beraber, Turan'la beraber Şuşa'da bir çay içmek nasip olur inşallah bize. Ve hepinizi tekrar selamlıyorum. Hepinizin şahsında bütün Türk dünyasına selam gönderiyorum. Sağ olun, var olun. Teşekkür ederiz. Ağzınıza yüreğinize sağlık, kıymetli dost. Şiir yürekli şairimiz. Çok sağ olun. Sağ olun. Aleykümselam. Aleykümselam. Yahya Beyçoğlu'nun teşekkürler. Güzel de şiiriydi. Var olun. Şahpuz'dan hürmetli Banu Hanım'ı dinleyin. Sara Hanım Göçer'le hazırlaştım. Hürmetli Banu Hanım, buyurun. Selam. Banu Hanım, akşamınız buyurun. Xeyir. Aleykümselam. Akşamınız xeyir. Önce Mürvet Məlim başta olmaqla hamımızın yeni ilini Əmrəyə günü təbrik edirəm. Hamımıza, ocağın bütün üyənlərinə, bütün Türk dünyasına uzun ömür, can sağlığı arzulayıram. İyi ki varsınız, iyi ki həyatdayıq, iyi ki bir aradayıq. Kerem Karabulut haqqında mən sözümü demişəm. Çünki biz qonşuyuq. Arazın bu tayı şərurdu, o tayı ıqdırdı. Yəni, qonşu da bəzən iyi deyir dostdan da, nəm, qohumdan da yaxşı olur. Kerem müəllim haqqında yazdığım məqalə Güç jurnalının 7. sayında bu ışığıcı görüm. Ve onun şiiriyatını burada mən təhlil eləmişəm. Sayın Hocam Yahya Bey, aziz dost, aziz insan, bizim prezidentimiz Ov-Yeva familiyasının çıxmağının qərarı var. Mən nəvələrimi cəfərli yazdırmışam. Öz adımı da sizə söz verirəm. Düzədərəm ki, bir də tənqid etməyəsiniz. Həqiqətən, indi bizdə Ərəb adlarından çox Türk adları qoyulur, həqiqətən. Yəni, Zaksa, yəni, Vaqa Xüsusi rəsmi ad verilib, mən o işə baxdığıma görə o səhəni bilirəm və ən çox Türk adlarına meyil edirik. Mənə görə, bağışlayan, mövzudan kənara çıxdım, amma siz Aqsaqqal Şurasının sədri kimin bilin ki, bu vardır. Kərəm müəllim haqqında burada hamı danışdı. Onu mənə Yahya hocam tanış edib, yəni ustadım tanış edib. Ustadımın tədbiri gedəndə, Mən ilk dəfə idi zoma qaçırdım. Mikrofonu açdım, kamera yadımdan çıxdı. Kerem mənim elə çıxırdı ki, bu səhər mikrofonda bağladım, kameranda bağladım. elə bir zəhmi çəkdi ürəyimə, elə qorxdum. Amma sonradan ən yaxşı dost olduq, ən yaxşı qardaşım oldu, ən yaxşı alimim oldu. Buna görə sizə minnətdaram, Yahya bəy. Sizin o tədbirdə mən çəkmədən tanırdım, kameranı bağladım, danışdım. Amma səbəb müəllimin şagird üstünə çığırmağı oldu. O qədər öyrəncilərinə hirslənib ki, bir də mənə hirsləndim, mən də özümü itirdim. Bax, merak ki, 6000 adama rəhbərlik eləyirəm. Kameranı çaşdım, bağladım. Kerem müəllimin haqqında burada hamı danışdı. Mən onun şeiriyyatını qısa olsa təhirləmişəm. Bir balaca iqtisadiyyat haqqında deyim, sonra keçim şeiriyyatına. Bu alim mənim diqqətimi çəkdi bir insan kimi. Azərbaycana bağlı bir türk övladı kimi. Və mən də Yaqub müəllim kimi, Yaqub müəllimə çox-çox təşəkkürəm, qəşək danışdı. Kerem müəllimin araşdırmağa başladım. Yəni onun konfranslararası çıxışlarına, uluslararası yazılarına baxdım. İnanın bu çıxışların əksəriyyəti Azərbaycanla bağlıdır. Bu adam bir soy çəkiminə, öz nə qədər bağlıdır, iki dövlətin, bir millətin övladı kimi həmişə bu xalqa xidmət edib. Həmişə. Ona görə Kerem müəllim sizə sonsuz minnətdaram.
Kerem müəllim, Qafqaziya savaşları və köçlər. Nə qədər maraqlı simpozyumda çıxışı. 20-ci əsr Qarabağ dünən və bugün, sabah. Sabahımız bugündür. Kerem müəllim, bu yazıya görə, bu çıxışa görə sizə sonsuz minnətdaram. Çünki Zəngəzur koridorunun açılışında sizin bilavəsə rolunuz var. Burada hörmətli, deyəsən səsim gəlmir. Alo. Alo. Səsim. Gəlin. Kerem müəllim Zəngəzurun açılışında o xidmətinə görə, çıxışına görə mən ona bir ziyalı kimin, qonşu kimi sonsuz minnətdaram. Kerem müəllim sübut elədi ki, Ermənistan, Sayın Xocam dedi, Ermənistan bugün Azərbaycana 3 milyon dollar dəyərində təzminat verməlidir. Ondan bundan çörək alan Ermənistanı elə bu çıxışı ilə televiziya önündə o çöktürdü. Və sübut elədi ki, sən Zəngəzuru verməlisən. Kerem müəllim tarixdə dünən, coğrafiyada bugün Qarabağ. Baxın, nə qədər önəmli bir çıxış. Nə qədər zamanın hökmünə ayaqlaşan, zamanla ayaqlaşan Azərbaycan xalqının sözü ilə, fikirləri ilə, layihəsi ilə, projeləri ilə arxasında duran bir vətən övladı. 20-ci əsr ekonomiyası, Türkiyə və Azərbaycan. Bax, yenə Türkiyə və o biri Azərbaycan, biri Türkiyə şehrinin yaranma səbəbləri var burada. Demək, yapılması geçtək olan yol. Buyurun, Zəngəzur yolumuz. Türkün dünya çıxışı. Naxçıvanın mühasirədən qurtuluşu və Türk dünyasının yeni iqtisadiyyatının inkişafı. İğdır, Ağrı, Tuzluca, Kazımağın Türk iqtisadiyyatının təsiri. Bu da təbii ki, Kərəm əlmə böyük nailiyyətlərləndir. Aralıq Naxçıvan Azərbaycan koridoru. 01-13-ci ay 2020-ci ildəki çıxışı. Bütün bunlar və s. Yəni, mən araşdırmanı tam yazmışam, hər biri haqqında da burada danışa bilərəm. Kerem müəllim, bu çıxışlarınıza görə mən öz xalqım adından, özüm adından, şəxsən çox-çox təşəkkür edirəm. Kerem müəllim yaradıcılığa ikinci sinifdən başlayıb. O ikinci sinifdə oxuyarkən məktəbdə bir elan olub, polis gününə aid şeir yazmalıymış öyrəncilər. İkinci sinif şagirdə Kerem müəllim Türk polisinin obrazını sevərək yaratmışdı. Təbii ki, biz həmişə polisə o qədər nəzər deyərək, böyük sevgi ilə baxmırıq da, o bizdən qanunlar tələb etdiyinə görə. Biraz qanunu çərçivəsinə tələb edəndə tez narazı qarım. Amma bizdən fərqli olaraq Kerem müəllim Türk polisini sevərək obrazını yaratmışdır. Odur həyat güvəncisi, odur insan növbətçisi, odur vətən bekçisi, Türk polisi, Türk polisi. Deyərək bu şiirini bir neçə bətdən ibarətdir. Kötülərə o əziyor, iyiləri o qoruyor. Gərəkirsə o ölüyor. Türk polisi, Türk polisi. Ölür, amma vətəni qoruyur. Buna görə Kerem müəllim mükafata layiq görülmüş, kiçik bir qələm almışdı polislərdən. Bununla da özünün Tuzlucasında, məktəbində, nə bilmə, şiir dünyasına qədəmi qoymuşdur. Həmişə özü etiraf verir ki, mən şair deyirəm, ancaq baxanda baxırsan ki, həqiqətən elə bizimdən də şairlərdən də qədər, şəxsən məndən də gözəl yazıb. Ağrı dağının əzaməti köyümə özləm şeirinin əsasını təşkil edir 92-ci ildə. Köyünə özləm səbəbi var. Kerem müəllim bayaq özə etiraf elədi, danışdı. Çox təşəkkür edirəm. Bu kətdən kəndin terror tərəfindən yandırılması, məhv olması, milli mədəniyyətinə dəyən ziyan, onun uşaq qəlbində böyük bir terrora qarşı nifrət hissi var. Simpozyumda çıxışların birində terror və terroru dəstəyinə, bax bu günlərdə mən birinə də baxdım. Terrora çox yüksək dəyər verir. Dağıtmaq, parçalamaq, yandırmaq bu ideya uğrunda olan və şuuru cəhətdən zəif olan cobut ürəkli insanların olduğunu izah edir. Həmin köymə dönüşdə də Ağrı dağının təmiz havasını udmuş, hayli küylü şəhər həyatındansa sakit bir kənd həyatında yaşanmağa üstünlük vermişdi. Şəhər şehrin yaranma səbəbini də hər bir açıqlamasında verir. Onu bayaq burada xanımlarımızla danışdı, izah elədilər. Amma burada bir şey var ki, Kerem müəllim Kazım Qarabəkirin bir sözünü xatırladır. Deyir, bir qarış türk torpağı üçün bütün Türkiyə ateşə atılmağa hazırdır. Bir qarış torpaq üçün. Doğrudan da Bozqır soylu olduğuna görə Türk ölər ya da torpaq verməz. Bunu Sarqamış hadisələri göstərir. Bunu da sitə çəkməklə öz şiirinə daha bir rəngarəng qatmışdır. Ben çıxarkən bağ baxçası var idi. Hər tərəfi çayır çimən yeşildi. Ətrafında çoxlu sular var idi.
onlar köyə fazlasıyla getirdi. Demək, bir o bugün Kerem müəllimə mən bir projesini görmüşəm Erzurumdan gələndə. Yolun kənarındadır, böyük su anbarı tikilir. O su anbarı ilə o dağ köylərinə yəqin gələcəkdə su vermək bəlkə də hazırdır. Çünki mən 2 il bundan əvvəl mən görmüşəm. Su həyatdır, su təbiətdir. Kerem müəllim də öz gördüyü xeyirxah projelərinə bunu həyata keçirir və bu şeyində də onu dəstəkləyibdir. Kerem müəllim ata ocağının şirinliyini, ana yurdunun, yəni ana vətənin sevgisini öz Tuzluca şeirində və digər şeirlərində vermişdir. Tuzluca onun qibləcahıdır, səcdəcahıdır. Orada dünyaya göz açıb, orada böyüyüb. Tuzlucanın terrorlar tərəfindən tutulması, dağıdılması, bunların oradan İstanbul'a ailəsinin köç eləməsi. Sonra Tuzlucadan gələn tüccarların, yəni tacirlərin, Tuzlucanın bugünü haqqında danışarkən onun atasının gözyaşları, Kerem müəllimin uşaq dünyasında, uşaq qəlbində terrora qarşı kəskin nifrət yaratmış və gələcəkdə həmin o Tuzlucaya bir alim kimi dönməsi Kerem müəllimin şeiriyyatının, özünün, layihələrinin, projelərinin terror üzərində qələmin qələbəsidir. Terrora son deməyin və terroru susturmağın bir təntənəsi kimi başa düşürəm. Amansız terrorun törətdiyi faciələrdən qurtarmaq üçün YouTube-asını, od ocağını tərk etmiş ailəsinin qələbə çalmış övladı kimin, bir ziyalısı kimin sonradan öz könlünə dönməsi, Tuzlucanın şöhrətlənməsi, Sayın Azəroğlunun Tuzluca şeiriyyat silsiləsinin yazması, bu iki dostun qələm ilə sözün, qələm ilə ədəbiyyatın birləşməsi kimi dəyərləndirirəm. Kerem müəllimin şeirlərindən çox danışmaq olar. Bunun şeirlərində Azərbaycan sevgisi çoxdur. Biri Azərbaycan, biri Türkiyə. Biz 8 mayda qələbə çalmışıq. 8 noyabrda qələbə çalmışıq. 8 noyabrda. 10 noyabrda Kerem müəllim televizor qarşısında çıxış elədi. Şuşanın qələbəsinin, tarixin nailiyyətlərini ağız dolusu, ürək dolusu danışdı. Özün də xatirələrində var ki, həmin gün Şuşa alınan günü Kerem müəllim o içəkdə dağ boyda iyib, uşaq kimi ağlayırmış. Səbəbi Şuşanın, Azərbaycan xalqının zəfəri, Azərbaycan xalqının düşmən üzərində qələbəsi idi. Bu an ona öyrənci keçmiş vaxtda bir yerdə işlənmiş, dostlarından biri də zəng edir. Kerem müəllimdən soruşur ki, nə edirsən? O deyir ki, Şuşa alınıb ağlayıram. O tərəfdəki həmin adam adını unutdum, Kerem müəllim mənə demişdi. Çox ürək dolusu ağlayır və Kerem müəllim deyir ki, mən gözlürdüm, onun ürəyə boşalsın mənim də. O ağlayaraq deyir ki, Kerem, axı sən bilirsən, mən Şuşalıyam. Baxın, bizim qədər sevinir Türkdür yalnız. Bizim qədər sevinən bu iki ziyalı. Hələ biri də təqaüddadır. Adam göz yaşlarını saxlaya bilmir və bu iki insanı ürək dolusundan alqışlayır. Qarabağda aslan kimin döndük. Zann etdilər, Xocalıda bitdik biz. Bilmədilər, tohum idik, çıxdıq biz. Bir səpildik, min götürdük. Qarabağda gün o gün olsun Xan kəndini Xocalını dağlaq, Ağdərə dağılsın, Kerem müəllim yeni nailiyyət yazsın. Qarabağ aslan kimi döndük biz deyəndə biri Azərbaycan, biri Türkiyə. Bugün dünya Azərbaycan və Türk birliyindən, bunun dostluğundan, çaldığı zəfərdən, qələbədən danışır. Bunlar da təbii ki, bütün şairlərin söz dünyasında bizə gəlib çatır. Gördük şükür, Qarabağa qovuşduq, Qafqası ilə Anadolu buluşduq. Haqqımızı alıb adalet sandıq. Allaha sığındıq. Turan, Türk Azər olduq. Elə Türk olduq desəydik daha gözəlidir. Biz Türkük. Türk olaraq da həyatdə yaşayırıq. Ümumiyyətlə, bizim ilk dəfə Türk dünyasına baxışımız, həmin o Türk, bizim bu körpə açılanda, mən də bir nümayəndə kimi orada çıxış edirdim. Süleyman Dəmiral ruhu şad olsun. O da orada iştirak edirdi Heydər Əliyevlə. Allah hər kəsin ruhuna şad olsun. İnanın, bunlar bizim də danışır deyəndə biz həm ağlayırdıq, həm gülürdük. Ağlayırdıq ona görə ki, sözümüz bir, dilimiz bir. Gülürdük ona görə ki, biz artıq qovuşmuşuq. Ta bizi heç nə ayıra bilməzdi. Və Azərbaycanla, Naxçıvan, mühasirdə olan Naxçıvanla İrdığın dostluğu əbədidir. Yolumuz açılır, inşallah bu yaxın vaxtda olacaq. Bir müjdə də mən Kerem müəllimə bugün vermək istəyirəm ki, gözün aydın Kerem müəllim, 22 mindən çox Azərbaycanlı Xankəndinə dönəcək 22.044 nəfərdir. İnşallah siz də Xankəndində və Şuşada Yahya hocamdan bir çay içərsiniz və hamımız sevinərik.
Biri Azərbaycan, biri Türkiyə şehrini burada səsləndirdilər. Sevil xanım sazı ilə, sözü ilə dedi. Həqiqən insan qeyri-ixtiyar olaraq duyğulanır, çövrəlir. Bu da bizim dostluğumuzun əlamətlərindəndir. Yazım burada çoxdur. Vaxtınızı almaq istəmirəm. O yazını özü oxuyub Allah can sağlığı versin. Ona ait yazdığım bir şeiri xatirə çatmaq istəyirəm. Birini indi burada Qarabulud haqqında qızma qara elədim. Səbəbi vardı. Bugün mənim üçün çox ağır gündür. Çünki mən atamı itirdiyim gündür. Biraz özümə gələ bilmirdim. Amma yazdıq. Dağlarının başı qardır, ondan uca buludlardır. Bu şeir çoxdan yazılır. Bu dünya durduqca vardır. Türkiyənin alim oğlu Sayın Kərəm Qarabulud. Dağlar kimin əzamətli, özü dünya şöhrətli. Projeləri çox qiymətli. Türkiyənin alim oğlu Sayın Kərəm Qarabulud. Gecəsini gündüz edər, öyrəncisin alim edər. Haqq yolunda candan keçər. Türkiyənin alim oğlu Sayın Kərəm Qarabulud. Dilindədir vətən sözü. Özcə malda yoxdur gözü. Sərt olsa da hər bir sözü, qəlbi incədən incədir Türkiyənin alim oğlu Sayın Kərəm Qarabulud. Bir quş kimin qanat açar, hər kəsə, hər bir evə onur saçar, projeləri işıq saçar Türkiyənin alim oğlu Sayın Kərəm Qarabulud. Bu mənim öncədən yazdığım şeirdir. Vətənimin dar günündə, dedi dünyanın önündə, mesaj verdi öz dilində. Qarabağ Azərbaycandır, dedi böyük Türkün oğlu Sayın Kərəm Qarabulud. Bugün isə yazdığım bir başqa şehirde cızma qaradır. Kərəm müəllim, çalışacağım onu sizə çatdıra bilim. Mən sizin bu kollektimiz adından, bu ocağımız adından yaş günü təbrik edirəm. Sizə uzun ömür, can sağlığı arzulayıram. Bol yaradıcıq arzulayıram. Allah sizi qorusun. İyi ki varsınız, iyi ki bizim ocaqdasınız. Amma cızma qaramı da oxuyum, yekunlaşın. Bu ocaqda hər çiçəyin ətri var, hər çiçəyin ləçəyində çətri var. Bu ocaqda hər dostun bir öz yeri var. Sənin yerin bir başqadır, Kərəm bəy. Yeni yaşın çox mübarək, Kərəm bəy. Əmrəliyi bu ocaqda yaratdıq. Sazı sözü bir ayaya gətirdik. Ocağa bir alim kimin gəldin sən? Sən şair Kərəm, alim Kərəm, dost Kərəm. Yeni yaşın çox mübarək, Kərəm bəy. İki dövlət bir qardaşlıq deyirik. Hər iki dövlətə oğul bilirik. Həm də səni alim kimin sevirik. Şair Kərəm, alim Kərəm, dost Kərəm. Yeni yaşın çox mübarək, Kərəm bəy. Qaranlığı nur saçılır, saçılan ocaqsan. Elmi yolunu günəşisən, aysan. Zəngəzir projen iyi ki varsan. Şair Kərəm, alim Kərəm, dost Kərəm. Bu yaşın mübarək, mübarək Kərəm. Sevilin sazında çağladı coşdu, sənin şeirlərinə nəğmə də qoşdu. Biri Azərbaycan, biri Türkiyə, nəğməli bir yaşın mübarək, Kərəm bəy. Yeni yaşın çox mübarək, Kərəm bəy. Və bütün kollektimiz adından deyirəm, əzimiz yüzü gör, 80-90 yüzü gör. Yaşadığın nədir ki, arzumuzdur yüzü gör. Neçə belə illərə, çox sağ olun, çox təşəkkür hamımıza. Allah ocağımızı daim var eləsin. Sağ olun. Çox sağ olun. Ağzınıza, yüreğinizə sağlıq. Allah atanıza rəhmət eləsin. Qanun Hanım, çox sağ olun. Minnətdarım, mən qutardım. Sağ olun. Axşam müəllim, çox təşəkkür edirəm sizə də. Çox sağ olun. Biz sizə təşəkkür edirik, Banu xanım. Məsəl var deyə, çörəyi ver çörəkçiyə. Akşin bəy, buradasınız. Yəni, bəli, bəli, bəli. Mən ki, danışıram deyərək, geçilir. Mənada bu dəyərli fikirlərinizə, çıxışınıza görə sizə təşəkkür edirik. Əslində, təbrik çıxışı olmadı. Bu, Kərəm Qarabulud'la bağlı çox, belə deyək, elmi bir əsərdən sanki müəyyən bir parçanı söylədiniz. Sağ olun, Banu xanım və zaman itirmədən çox hörmətli Sarı xanım köçəlini dinləyək. Buyursun. Axşamınız xeyir olsun. Mən də Eldar qrupunun bütün üzvlərini Adana'dan qucaq dolu sevgi və saygılarımla salamlayıram. Və Kərəm müəllimi ürəkdən təbrik edirəm 54 yaşı münasibəti ilə. Uzun ömür arzulayıram, can sağlığı arzulayıram. Eyni zamanda da yaradıcılıq yollarında böyük-böyük uğurlar arzulayıram. Kərəm müəllim belə bir ifadə var, deyir, pulu xərcləyəndə pul azalır, elmi xərclədikcə elm çoxalır. Siz öz çıxışınızda da bunu vurguladınız ki, indən sonra nə düşünürəm, nə eləyərəm. Sizin Türk dünyasına indən sonra da bilirəm ki, faydalarınız çox olacaqdır. Və bütün deyilən o xoş sözləri
size ne lazımdı dediler. Çünkü aşağıda yazdılar ki az vaxtımız kalırdı. Mən də hemen sizin Zöhrə xanımın mənə göndərdiyi bir şiirinizi səsləndirirəm. İlkinc təsadüf adı Gülbahar. Bir səhçi qız Van kalesində. Güneşdən və fakirəlikdən yanmış yüzü bir səhçi qız Van kalesində. Və siz sonra hikayəsini anladırsınız. Babası okula göndərməmiş Gülbaharı. Babası qarşıymış okula. Babası qarşıymış cümhuriyyətə. Amma bilmiyor ki, babası okutmayınca Gülbaharı yapacaq bir səhçi qız Van kalesində. Gülbaharı çağırıyorum yanıma Van kalesində. Ürkək, utancaq və masum halilə yalpalanaraq yanıma gəliyor. Görəvli də babası gibi uzaqlaşdırıyor Gülbaharı. Və ben yüreğim buğlanaraq aklımda tutuyorum Gülbaharı Van kalesində. 14 yaşında Şərif tərcümanlıq yapıyor Van kalesində. Şərif akıllı, Şərif olgun, Şərif iyi aile çocuğu. Şərif anlatıyor Gülbahar'ın babası gibilerine. Ancak geçen zaman zor kurtaracak. 9 yaşında bir çiçekçi kız Van kalesinde, bir çiçekçi kızı Van kalesinde. Siz bu şehirle o kadar körpə bir kızın geleceğini, geçmişini hatırladırsınız ki, burada çok vurgulandı. Her birimiz bizi kendi uşaqlarıyıq, kendi büyümüşük. Gül dərənimiz de olubdu, gül satanımız da olubdu. Ve ifadeler insanı hakikaten de çok zərif düşüncelere sürüklüyor. Allah size uzun ömür versin. Allah sizler var eləsin ki, bizler de sizi kimi profesorlarını qələminden bəhrələnirik, görürük, götürürük. Ve yeniden deyirəm ki, bütün grup üzvlərinə de çok sağ olumu çatdırıram ki, mənim de dəvət etdiler, qoşulabildim. Mən de neçə tədbirə qoşulabilmirdim. Sadece olarak insan biraz qürbətdə olanda darıxırsan öz yurdun için. Özümün de bircə ben şehrimi deyirəm ve sizlerle sağollaşıram. Yadıma düşüb o yerler yine. Ruhum qanatlanıb uçubdur elə. Dönmüşəm kükrəyən bir coşqun selə. Həsrət acısını gətirirəm dilə. Belə darıxmamışdım. Mən belə hələ. Belə darıxmamışdım. Mən belə hələ. Gecəniz xeyrə qalsın hər birinizə. Mən sağollaşıram. Ola bilsin ki, yerdən qoşula bilmərəm. Sağ olun. Bir daha ürəkdən kərəm vermişsiniz. Təbrik edirəm. Çox sağ olun. Ürəyinizə sağlıq. Kaləminizə sağlıq. Allah var etsin. Teşekkür Banu Hanım. Sizin sesinizde her bir şiir hakikaten de güzelleşir. Çok sağ olun, var olun, minnettarıq. Hamid Bey, ne kadar zamanımız var bu zoom için? Akşin Bey, bir dakikadan da az kalır. Geçek növbəti zoom'a ve çok haşir.